Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefü enbiya ve selin seyyidi Muhammedin ve ala alihi ve ashabihi ecmenin ve ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ve aleyküm. Kur'an lazım olacak okumak. Tercüme. Demek biz devam edelim. Tevhid dersini. Elhamdülillah. Ve tevhid ölümünü öğrenmeyi şerefte, en şerefli elimdi. Bu elmle Allah'ı tanımaq düzgün olur. Allah'ı ancaq bu elmle düzgün tanımaq olar. Yani başka elm yoxdur ki Allah'ı tanıdan bu cür. Çünkü bu elm sırf Allah'a ait məsələlərdir. Və Allah'ı da tanımaq ən birinci məsələlərdəndir. Yani Allah'ı düzgün tanısaq, ən əsas da budur. Ondan sonra əməllər düzəlir. Amma düzgün tanımamaq əməlləri koruyur və puça çevirir. Ona görə biz bunu nədən götürürük? Biz götürürük ki, hətta kafirlər görsünüz, Allah'ı deyirlər, tanıyırıq. Amma düzgün tanımırlar. Düzgün tanımadıqlarına görə onlar cəhənnəmə düşəcək. Və ən düzgün tanışdıq Allahla. Allah'ı düzgün tanıma ancaq tevhid elmidir. Yəni Allahın təkliyi barədə elm. Onu tanımaq düzgün. Ona görə biz bu şərəfli elmi oxuyuruq, öyrədmirik. Mən də oxuyuram sizlə bir yerdə. Və sadəcə bildiklərimizi təkrarlayırıq. Və biz gəldik deməli təzə yeni fəslə. O da fəsl deməli təbii ki, əvvəlkilərin davamıdır. Əvvəlkilər biz dedik ki, əvvəlki bablar, fəsillər tamısı o bəzi əsaslara toxundu və bundan sonra nə gəlir? Elə bir şərhid onun. Elə bir müəllif rahimehullah o əsasları qeyd edib əvvəldə birinci tərifin nədir və hansı əsaslardır bəzilərini ümumən gətirib və sonra indi təfsilatına keçirib, yəni növlərinə. Və deyir ki, rahimehullah bu fəslin adını belə adlandırıb. Mən təbarraka bi şəcərin, o həcərin, o nəhvihimə. Yəni kim daşdan və ya ağacdan və ya bunlardan savay nədənsə bərəkət umsa, yəni təbərrük eləsə. Və aydındır ki, mövzumuz təbərrükdəndir. Yəni, onun hökmü nədir? Yəni, müəllif rahimehullah yəni, deyir ki, onun hökmü nədir? Və bu da təbii ki, lə iləhə illallahın pozan əməllərdəndir. Pozmağa aparan. Çünki biz demişik ki, bizdə qayda nədir? Quran, sünnə, icma. Yəni, biz bu cür haqq əhlən bilirik, tanıyırıq və nə buna müxalifdir Quran, sünnəyə və icmaya, ona deyirik əhli bidə. Yəni, bizdə qayda budur. Nə deyirsən, deyir. Yoxluca, Quranda var, sünnədə var, sələf, sələflərdə var, yəni icmada. Əsas da sələfi deyəndə icma, yəni üç əsr nəzərdə tutulur. Peyğəmbər salsın vaxtı sahabələr, sonra onlardan sonra gələn tabinlər, sonra tabinlərdən sonra gələn tabinlər. Peyğəmbər salsın buyurur ki, ən xeyirli əsr mənim əsrimdir, sonra bizdən sonra gələnlər, sonra bizdən sonra gələnlər. Ona görə əsas icma, əsas məsələlərdə bu götürülüb. Peyğəmbər sallallar sənə də bildirib ki, kim sizdən sonra, bizdən sonra Peyğəmbər salsın deyir ki, kim bizdən sonra yaşayacaq, çoxlu ixtilaf görəcək. Yəni, demir ixtilaf, deyir çoxlu. Və lakin Peyğəmbər salsın deyəmir, davam edir hədisdə, deyir ki, çıxış yolu göstərir. Yəni, o ixtilafda əlac nədir? Deyir ki, aleykum bi sünnəti. Yəni, Peyğəmbər salsın deyir ki, bu vaxt ixtilafda əgər uzaq olmaq istəyirsə, Peyğəmbər salsın deyir ki, mənim yoluna gedin və Xulafa-ül Mehdiyyin Raşidin. Yəni, Raşid xəlifələrin yoluna. Yəni, o da hədisdə Raşid xəlifələr dörd nəzərdə tutulub. Yəni, əhli hədis, əhli sünnə və cəma Raşid xəlifələr dörd hesabıdır. Əbu Bakır, Ömər, Osman, bir də Əli. Radiyallahu anhum. Yəni, bunlar da yolu. Yəni, bu da elə bir ki, gedir
icmaya işarə. Quran, sünnə və icma. Yəni biz hər bir məsələni bu cür götürürük və nə buna müxalifdir, onu bidət sayırıq və onu edən artıq bidətçi olur. İndi baxırıq hansı növündəndir. Ona görə təbərrükdə, qardaşlar, Quran sünnəyə müvafiq olmalıdır. Nə Quran sünnəyə müvafiqdir, deyirik dindir. Nə Quran sünnəyə müxalifdir, deyirik batildir, olmaz, din deyil. Ona görə İmam Malik deyir ki, rahimallah, bir də təhlilə deyəndə deyir ki, əgər bir şey o vaxtı dindən deyildirsə, indi də din olmamalıdır. Əgər bir şey indi deyirsiniz dindir, o vaxtı dindirsə, dindən idisə, onda din olacaq. Yoxsa o vaxtı dindən deyildirsə, indi o, din ola bilməz. Necə ola bilər ki, o vaxt din olmayıb bu, indi din oldu. Və bidətçilərə belə cavab verir. Ona görə hər bir məsələdə biz müqayisə eləməliyik o vaxtda. Əgər dində varsa, dini sayılırdısa eləyici, yoxdursa eləmici, bu qısa belə qaydadır, rahat və aydın. Aydındır, qardaşlar. Ona görə bəzən görürsən, elmi olmayan adam, xüsusən təzə və ya elmi olmayan adam bir şey bilmir, bu dindəndir, yoxsa yox. Müqayisə eləsin, soruşsun, hətta bidətçilərin bilənlərindən. O vaxt bu var idi, yoxsa yox. Yox idisə, deməli, din deyil. Var idisə, deməli, dindir. Aydın qardaşlar və buyurur ki, müəllif, mən təbarrəkə bi şəcər, o həcər, o nəhmihimə. Yəni, kim ağacla təbərrük eləsə? Təbii ki, ağacla olmaz. Şəriət deyib təbərrük olar. Yəni, bərəkət ummaq. Nədənsə. Və məsələn, şəriət qeyd edib yerlər bərəkət ummaq üçün. Vaxtlar var. Aydındır. Olar. Məsələn, Məkkə. Təbərrük eləmək olar Məkkənə. Yəni, necə? Gedmək ora. Məhz evdən çıxıb, ibadət üçün gedmək. Çünki bizdə icazı verilib, üç meçidə ibadət üçün evdən çıxıb gedmək. İbadət üçün. Məkkə, Mədinə, Quds, Yerusəlim. İnşallah Allah subhanahu aleyhi kafirlərindən azad eləsin. Deməli, üç meçidə təbərrük olar. Evdən çıxıb bərəkət ummaq üçün gedmək. Amma evdən çıxıb başqa meçidlərə ibadət üçün uzaq səfərə gedmək olmaz. Aydındır. Ona görə kim ki gedir, məsələn, tutaq ki, başqa məscidlərə uzaqda, orada ibadət eləmək üçün biz deyicik olmaz. Çünki Peyğəmbər sadəcə 3 məscidə ancaq icazə verib belə. Amma belə məscidə gedə bilərsən. Yəni, necə, məsələn, həyətində, şəhərindədirsə, gedirsən məscidə, məsələn, bərəkət umursan necə? Bilirsən ki, Peyğəmbər sadəcə deyib ki, məscidə gedmək hər addımla savabdır və hər addımla günahlar bağışlanır. Və həmçinin bərəkət ummaq üçün ki, bilirsən ki, cəmaatla namaz 27 dəfə əfzəldir tək qılmaqdan. Bu niyyətlə getmək olar məkkidə, öz ərazində, məsələn. Məsələn, lazım da zöhr namazın getmək Türkiyədə qılmaq, məsələn. Lazım da bu gündəlik, sən nə vaxt, nə qədə gedəcəksən? Ya öz şəxsi təyyarın olmalıdır, ya da lazım da öləsən. Şəriət onu tələb eləməyib. Amma və ya məsələn, ona görə başa düşürsə qardaşlar, yəni ancaq səfərə, üç məcidə ibadət qəsdi ilə gedmək olar. Başqa məcidlərə gedmək olmaz səfərə, ibadət qəsdi ilə. Çünki şəriət icazə verib ancaq bizə üç məcid. Amma başqa məciddən hansı ki, evi yanında, şəhərində, kəndində, rayonunda onlar gedib bu cür şəriət qaydasından ibadət eləmək olar. Deməli, müəllif burada rahimahullah ən birinci ayə gətirir və bu bab təxminən bir ayə və bir hədisdən ibarətdir. Ayə də deməli Nəcm surəsi 19-cu ayədir. Hələli, saçqın onu. Buyurur ki, müəllif rahimahullah mən təbarrəkə bir şəcər. Kim ağacla təbərrük umsa və təbərrük etsə. Yəni ağacda məsələn tutaq ki, sürtünsə. Əslən, təbərrük edənlər nə olur? Neymir? Çoxlar indiki dildə şey gelirlər, məsələn, sürtürlər özlərin, əski sürtürlər,
Və ya əllərin sürtülə üzünə çəkirlər. Yəni, bərəkət umurlar. Bu olmaz. Bu olmaz. Xüsusən də ağacına. Ona görə Ömər ibn Xattab eşidəndə ki, o Peyğəmbər sallallahu aleyhi ve sellem Beyatul Ridvan o beya and içmə mərasimin bir ağacın altında almışdı. O ağacın altına artıq cəmaat başlayır yığışmağa. Ömər ibn Xattab eşidəndə bunu əmr eləyir ki, deməli, ağacı kəsin. Ağacı kəsin və yerini itirin. Yəni, kötüyündən çıxardın. Yəni, o şey ki, ola bilər, indi şirk deyil. Bəzən deyirsən, ola bilər, bəzilər deyilsin ki, sələflərə deyirlər, nöşə ola belə deyirlər. Ola bilər, heç nə yoxdur axı. Ola bilər, indi heç nə yoxdur. Lakin bu, nədir? Qapıdır şirkə. Küfrə qapıdır. Ona görə şəriət hələ əvvəldən hər şeyi kəsir. Və ya, məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem Əli bin Əbi Talibi çağırır. Deyir ki, getsin, o hündür qəbirləri dağıtsın. Və ən birinci qəbirləri dağıdan kim olub? Əli bin Əbi Talib. Düzdür, bəzi avamlar Məhəmmədən Əbdülvahabına aid edirlər bunu. Deyirlər bu tarixdə, ümumiyyətlə, qəbir dağıdan ancaq o olub. Yalandır. Olmayıb, o birinci qəbir dağıtmayıb. O qübbələri dağıdıb. Yəni, qəbir üstə tikilən qübbələri olmaz. Və ən birinci də dağdan Əli bin Əbi Talib olub. Peyğəmbər sallallahu əleyhi və səlləm çağırır, deyir ki, get hündür qəbirləri dağıt ki, alçat ki, və sonra buyurur ki, həcərin və ya daşla təbərrük eləmək. Bunlar olmaz. Və ya bunu oxşar. Yəni, müəllif burada rahimullah demək istəyir ki, yəni şirkdəndir bunlar hamısı. Və biz dedik ki, qardaşlar, təbərrükün növləri var. Elə növləri var ki, sözlərləndir. Məsələn, Allahı zikr edmək. Allahı zikr edirsən nə üçün? Savabı qazanmaq üçün. Təbərrük bu caizdir. Və ya məsələn, Quran-ı Kərim oxumaq. Biz bilirik ki, Quran-ı Kərim bərəkətdir. Allah Subhanahu taala buyurur ki, biz bu Quran, yəni bu Quranı vəsf edir, deyir ki, mübarəkdir. Yəni bərəkətlidir. Yəni biz bilirik ki, hər hərfinə nə var? 10 savab. Yəni biz oxuyuruq savab qazanmaq üçün. Təbərrük olar. Amma lazımdır belə sürtmək əlvi Quran belə və ya tutmaq məsələn tutaq ki, hamısı keçir altından və ya məsələn zontik kimi eləmək başında bəzi mərasimlərdə və ya məsələn nə ilə Quran məsələn götürürlər öpün alınlarını qoydular. Düz öpmək Quran caiz qorxulu deyil. Dünya olmaz, öp bu Quranı. Öpmək olar, bir şey yoxdur. Lakin avamların qabağında lazımdır. Çünki avamlar belədir ki, avamlar elə bilərlər, aha, öpdü, deməli, öpüb qoymaq olar. Hələ evləndə öpürlər, qoyurlar. Öpürlər, qoyurlar, elə bununla kifayətlənir, bu müsəlmandır. Aydın da avamların qabağında bəzi şeylər lazımdır öyle eləmək. Çünki onlar elə biləcəklər ki, bu dindir, bu deyil, bununla kifayətlənir. Nə asandı, mən elə bunu eləyim, bəs də. Bunu istəyən gündə eləyim. Ona görə bəzi şeylər avamların qabağında lazımdır öyle eləmək. Amma öpmək Quran bir şey deyil. Aydın deyil. Amma qardaşlar, asmaq. Quran asmağı biz keçən dərsdə dedik. Keçən dərsdə dedik ki, ayələri özündə asmağı və sələflər ixtilaf ediblər bunda. İxtilaf ediblər. Yəni, bəzi sahabələr görüb onu, lakin bəzi sahabələr görməyib. Və şeyx də o rəyə meyillidir ki, yəni, asmasın daha yaxşıdır. Yəni, Quran ayəsin və Quran kəlimi. Asmasın daha yaxşıdır və keçən dərsdə bunu toxundu bu məsələlərə. Ki, bunun nəyə aparır, nəyə gətirir, çıxarır. Aydın qardaşlar. Və sonra deməli, həmçinin feillər də, məsələn, feillərdən, təbərrük feillərdə, məsələn, namaz, cəmaat namazı və ya məsələn, tutaq ki, başqa hər bir əməl. Hətta yeməkdə məhz, tutaq ki, Peyğəmbər salsın zeytun, məsələn, yağından deyibsə, onu yiyirsənsə, ki, savabdır, savab qazanmaq üçün bu təbərrükdür. Bu şəriət icazı verib. Və ya məsələn, tutaq ki, xurma, Peyğəmbər salsın deyir ki, o əcvəf 2007 dən isə, o gün sehir ona təsir edəməz. Aydındır.
Ula, hansılar ki şəriət icazə verib olar. Hansılar ki olmaz, hansılar şəriət icazə verməyib. Cəmaat özlərindən çıxardıb, müqayisə ediblər çox şeyi. Məsələn, icazə verilib bu meyvə tutaq ki, bunlar bütün bitki aləmi buna aid ediblər. Olmaz. İbadətdə, hə, ibadətdə qiyas olmaz. Zəmzəm də olar. Allah razı olsun, zəmzəm də. Zəmzəm də təbərrük niyyətinə olar. Yəni, içirsən, məsələn, Allahdan dua edirsən ki, ya Rəbb, səbəb elə şəfaya. Şəriət icazə verib. Amma başqa suya aid deyil. Aydındır. Pir sularına azad. Aydındır. Bulaqlarına. Hansısa pirin bulağıdır. Buna aid deyil. Bu ancaq zəmzəmə aiddir, qardaşlar. Və həmçin, qardaşlar, həmçin məkanla təbərrük var. Şəriət bəzi məkanları deyib, məsələn, tutaq ki, deyib Məkkədən, Məkkə barədə, Kəbə barədə, Mədinə barədə, Peyğəmbər əsası məcidi barədə, aydındır, Quba məcidi və ya məsələn, Qubada yox, şeydə, Mədinədəki. Sonra, deməli, Qudüs məcidi, sonra Şam, Şam üçün bərəkət var, Şam üçün mübarək yerdi Şam. Hədislər gəlib Şam barədə. Şeyh Albani, balaca risaləsi var, o barədə Şamın fəziləti. Şam üçün gəlib, Şamda bir üstə indi ki, dörddən ölkədir. Livan, Fələstin, İsrail yoxdur orada, inşallah olmaz. Sonra Suriya, Allah subhanətə alə, tezlə orada müsəlmanlara kömək olsun. Bir də Livan. Livan, dörddən ölkə, indiki ölkə, dörddənə Şam adlanır olan, Şamın da ayrıca fəziləti var. Həmçinin yerlərdən demək olar Ərafanı, Müzdəlifə, Mina, orada diyanmaq olar bərəkət niyyətinə. Yəni, savab qazanmaq niyyətinə. Şəriət olay cazır. Başqa yer olmaz. Aydın, qardaşlar. Və həmçinin demək olar zamanla da bərəkət yerləri var. Bərəkət ummaq olar. Məsələn, Ramazan ayı. Aydındır və gecə vaxtı, Qədir gecəsi, gecənin üçdə biri. Şəriət deyib bunları. Yəni, bərəkət nail olmaq üçün, yəni savaba nail olmaq üçün bu vaxtlardan elmək olar. Amma başqa vaxtlar olmaz. Məsələn, Rəcəb ayı. Aydındır, bidətçilər Rəcəb ayında, biz bu aydayıq. Rəcəb ayında, məsələn, cürbədür şeylər deyirlər. Gün biri formada mənə yazıb ki, deyir ki, Rəcəb ayında hansı aydırsa, Peyğəmbər sallallahu aleyhi ve sellem qeyd edirlər, o günü anasının rəhminə düşüb. Yəni, o gün qeyd edirlər. Hələ də yoxdur, yəni. Hələ də yoxdur. Yəni, mənası odur ki, o günü anasının rəhminə düşüb də, yəni, bətninə düşüb, o günü qeyd edirlər. Yəni, kim o? Yəni, Uzi, Zalo, həkim yox idi dərinə. Bu dərəcədə də, yəni, bunu da qeyd edirlər. Elə bir azdır, darıxırlar, yəni, azdır da, yəni, günlər, bayram günlər, bunu da qeyd edirmək. Olmaz belə. Həmçinin, yəni, onun ad günü qeyd edirmək olmaz. Bu, əslində kafirlərdən girib. Gəlməyib sahabələrdən, onlar ad günü qeyd edirlər. Yəni, din ad gününə, dinməyib eşinə. Əksinə, bu, kafirlərdən gəlib, ona görə çalışma lazımdır, tərk eləmək. Və bu cür. Və həmçinin biz dedik ki, qardaşlar, bu, icazə verilən təbərrükdür. İcazə verilən təbərrük. Lakin icazə verilmən təbərrük bütün hamısı buna aiddir. Hansılar ki, qeyd etdiklərimizə olmayan, müxalif olan, dəlil olmayan, hamısı bura daxildir. Aydın qardaşlar, o məsələn, tutaq ki, məcidən qapılan öpmək və ya cübəl ziyarətgahlar, əllər sütmək, məsələn, divallara, hətta Kəbəyə gəlməyib əllər sütmək. Yəni, bəzilər görsən həcdə cahillərindən bilmirlər necə ziyarət etmək lazımdır. Məsələn, Kəbəyə belə sürtürlər özlərin və bəzilər dəsmal əski məsələn gətirir, bəzilər döşəyinin əskisini gətirir, sürtür Kəbəyə, deyir ki, aparacam, uşaq olmur ona görə və ya bəziləri, dəhşəyir yəni, əcaib şeylər, əcaib. Əcaib şeylər, yəni insanlar doğrudan qəribə şeylər eləyir.
Olmaz. Bütün böyle şeyler yani nedir? Kardeş o karaydı. Üstüne değil de el bele koyup dua etmeye de bir şey var mı? Kara. Yok. Kara o Kabe'nin yani bir tane ola o kapısı ki var. Oradan böyle ellerini koyacaksın sallansan biraz böyle dua etsen. Bu caiz de olar. Veya mesela Karadaş'ı öpmeyi olar. Aydın da öpmeyi gelip. Ama meselemeyi, zaten meselemeyi böyle eleyebilirsen ki eli vurursan ki eğer öpebilmirsen eli vurursan ki öpesene o değen yeri. Vesselam. Bu Karadaş'a ait ya kardeşler. Hadi Kabe'nin üzerine ait de öyle. O karaya ait de öyle. Bir gibi öpürse gelmiyor bu. Elime lazım da öyle. Terk elime lazım da. Aydın da. Ama bir tane o, sen dediğin yer o dua kabul olan yerlerden değil. Karadaş'la kapının arası. Orada sallanmaya imkan vardı ha. Ya kapıdan tutsan ya da böyle böyle çöken sen Kabe'ye. Aydın da kardeşler. Bu gelip. Sonra hemşinin ama yani ta ki İbrahim məqamında dayanıb məsələn sürtünmək ora və ya məsələn tutaq ki salihlərin qəbirlərin yanında dayanmaq sürtünmək aydındır ki nəzir sonra qurban nə bilim nə dua ki orada dua gör ki məqbuldur və s. və ya mağarada Peyğəmbər salsın vəhk gələn mağarada və ya Əbu Bəkirlə gizlənən mağarada. Çünki bunlar hamısı ziyarətkar ediblər, cavamlar, cemaat. Onlar, yəni bilməyənlər, sünnədən qıraq düşənlər. Bunlar hamısı, qardaşlar, olmaz. Bu cür təbərrük şəriətə ziddir. Və biz çatdıq, indi bu hələ fəslin adı idi. Qısa, yəni toxunduq. Və deməli, gəlir indi fəslin özünə. Deməli, müəllif rahimehullah burada ayıyla başlayır. Ayə oxuyursan, Nəcm surəsi 19-cu ayə. Bu ayədə o vaxt ki, deməli, Nəcm surəsinə əvvəlinə fikir versin, 19-dan əvvəlinə. Burada Allah Subhanahu taala Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni Mirazından danışır. Miraca getməyindən orada böyük əlamətlər gördü, əzəmətdir. Sonra misal çəkilir bu onların müşriklərin üç üçü ki, bunlar nə ediblər? Bunlar nədir? Heç nə. Bunlarda nə əzəmətliyi var? Heç nə. Aydın da çünki müşriklər onlarda xeyir görürdülər, xeyir verir və zərər verir. Ona görə Allah Teala o əzəmətli ayələri qeyd eləyəndən sonra Mirajda Peygamber Sad nələr görüb. Sonra misal çəkdi ki, bunları ki, müşriklər belə başı salırdı ki, yaxşı bəs bunlar nədir? Bu üç hansı ki siz, üç də əsaslarını qeyd eləyir. Əgər bunlar böyük, heç nədirsə, balacalar necə? Və oxu bir dənə ayə, oxu. Eferaeytumullete vel uzza. Sizin Lat ha. tapındığınız Lat ve Uzza'nı gördünüz mü? Lat, Uzza yani bu müşriklerin en büyük pirleriydi. Lat da ilah veya Allah sözünden götürülmüştü. Ve Uzza aziz sözünden. Ve sonra tamam öyle. Üçüncü Ve de. Üçüncü de. menetes selisete uhra. Hemsinin üçüncü olan menatı da. Menat da Mennan sözünden götürmüştü Allah subhanahu teala adına. Yani bunlar esas pirleriydi olanı müşriklerin. Yani piller de böyleydi ki bunlar müəyyən qəbilələr, müəyyən pirleri var idi. Aydındır. Məsələn, bizde de hələdir. Her zonanın öz piri var. Her zonanın mesela öz piri var. Mesela 5-6 barmağı. Sonra məsələn, hər fikir verirsiniz, hər yola öz piri var. Yani bir daha elhamdülillah bu tərəf dənizdə ona görə pir yoxdur, lakin bir dənə dənizdə deyirlər, böyük Xıdırsızdan qardaşı dənizdədir. Orada da pir var, lakin oradan keçmək olmur. Yani gəmilər nəzir qoymur. Amma quruda fikir verirsiniz, şəhərin hər bir yolunda pir var. Aleykümselam. Və mənası odur ki, mənası nədir? Yəni sən keçəndə oradan, ona dolesini vermelisin. Yani ona vermelisin neyse ki güya ki yani cürbəcür atanlar cürbəcürdür. Gör ki sağ salamat yer çatmak için yolda yani heç ne olmasın bir de inciyer. Veya mesela nezir var idisə nezir oraqdır. Bu İslam'da öyle. Aydındır. İslam'da böyle şey yoktu.
Ha. Ha, davam elə, ayə, davam elə, ha. Yəni bu Allah Subhanahu taala o vaxt ki o böyük ayələri qeyd edəndən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm Mərajda gördüyün. İndi onlar misal çəkir bütlərin ki, bunlar nədir? Heç nə. Bunlar heç nədir? Lat nədir? Uzza nədir? Və ya ha. Oxu davam elə. Aleykümüzzekkaru vel unsa. Hmm. Məgər oğlanlar sizin, kızlar onundur mu? Yəni çünki onlar deyirdilər ki, müşriklər deyirdilər ki, mələklər Allahın qızlarıdır. Yəni belə misal çəkir, oğlanlar özünüz saxlamırsınız, qızları mənə vermişsiniz, ay edirəmsiniz. Yəni bu nədir? Yəni səfihlərin bəyan eləyir, ha. Tilke izen kısmetun Dıyıza, ha. deyirdi. Aha. Bir onda bu adaletsiz bölge olardı. Ha, yani bölgümüz de adaletsizdir. Siz de adaletsiz bölge de eləməmişsiniz. Ha, yani olan bu təhqir mənasındadır. Yani olan təhqir edir etiqadların ki, baxın siz nə əqidədəsiniz. Baxın siz nə əqidədəsiniz. Ha. Ha, ayı gelir davam edir. Lakin elə müəllif de əsas yani bu yerləri getirir. Sonra Allah razı olsun. Sonra müəllif rahmetullah gətirir ki, Əbu Vaqid əl-Leysin rivayətin deyir ki, xaracna ma Rasulillahi sallallahu aleyhi ve sellem ilə Huneyn. Huneyn, yəni döyüşündən sonra olur, yəni Məkkənin fəthindən sonra Huneyn döyüşü olur və orada düzü çox sahabelər çoxusu olur və qəbilələr çoxusu qarışır bu sahabelərə. Biraz çoxluqdan fəxirlənirlər. Hətta biraz sıxılırlar. Döyüşdə elə vəziyyət olur ki, biraz sıxılırlar. Yəni bəyan olunur ki, onlara bu çoxluqla deyil. Əsas imanlandır. Aydındır, çoxluğa arxayın olmayın. İmana arxayın olun. Yəni əsas keyfiyyətdir. Elə deyil, qardaşlar, keyfiyyətə fikir vermək lazımdır. Keyfiyyət, əsas keyfiyyətdir. Ona görə Allah Subhanahu bizdən keyfiyyətli olmağı tələb eləyir. Ona görə sahabilər keyfiyyətli olandan sonra görürsən, o saat cihad ailə zaten heç də gəlməyib. Birinci iman. Keyfiyyət də daxil olmalıdır. Keyfiyyət daxil dedi. Daxil keyfiyyətdə olmalıdır. Aydındır, yoxsa iki tayısk olur. Aydındır, keyfiyyət olmaq lazımdır. Hədən zarafat edildim, hə. Deməli, Əbu Vaqid el-Leysi deyir ki, Peyğəmbər sallallahu deyir ki, biz çıxdıq Peyğəmbər sallallahu aleyhi ve sellem Huneynə. Və nahnu hudəsə-u əhdin bi kufr. Yəni bir təzə hələ müsəlman olmuşdu. Yəni görsən ki, çoxusu təzə olmuşdu hələ müsəlman. Bu qeyd olunur hədisdə. Qeyd olunur. Çünki indi arxasına bax. Vəlil müşrikinə sidratun yəkufuna indəhə və yanutuna bihə əslihətəhum. Və bir Zat-ı Anvat deyilən bir yer var. O pir idi müşriklərin vaxtında. Ağac idi. Onun keçəndə o müşriklər öz qılınclarını asırdılar bərəkət niyyətinlə, təbərrük niyyətinlə. Ki qılınca nəsə gəlsin, bərəkət gəlsin. Aydındır? Və deyir, biz də keçirdik onun yanına. Fəmərarna bi sidrətin fəqulnə ya Rasulallah. Keçəndə dedi ki, ya Rasulallah icəl lənə zətə ənvatin kəmə ləhum zətu ənvat. Ya Rasulallah, bizə də belə bir dənə zatın ənvat yeri bir təyin elə ki, biz də belə qılınclarımızı asaq. Bu vaxtı Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, fəqala Rasulullah sallallahu aleyhi ve sellem Allahu Ekber. Bu inkar mənasında. Hərdən Allah Ekber, yəni fərəh mənasında olur. Yəni sevinəndə isə Allah Ekber. Amma yəni bu əsas o bu görürüz hərdən qabaqda yüzlü xavariclər, yəni cihad cəmaatı bunu toylandı deyirdilər, qışqırdılar, təkbir, təkbir, Allah Ekber, Allah Ekber. Sonra özləri dedilər ki, yox, yaxşı deyil. Yəni hərdən gəlib camaat oturur, toyda baxır. Yəni doğruna bir damı qışqır adam qorxar, cahil adam. Özləri dedilər ki, yox, belə eləməyin. Gəl, belə eləməyək. Yoxsa yadınıza gəlirsə, qışqırdılar toyda. Allah işbə, bəkdən. Aydındır, belə də lazım deyil. Sadəcə bəzi hallarda olar, o da. Sadəcə toyladı, zədə elə qışqırmaq lazım deyil. Vəlakin həmçinin inkar mənasında da işlətmiyorlar. Belə görürsən, bir küfür deyirsən Allahu Ekber. Yəni inkar edirsən. Fərəhindən yox. İnnehə sünən. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu deyir ki onlara. Peyğəmbər o saat təkfir eləmədi onları. Fikir edirsən. Demədi, aa siz şirk elədiniz, siz müşrik oldunuz. Demədi.
Peygamber sana inkar edildi. Dedi, yok olmaz. Dedi ki, inna sünen. Bu, inna sünen. Kultum, vellezi nefsi biyedi. Kama qalet beni İsrailli Musa. Peygamber sallallahu aleyhi ve sellem olan bu isteğin beni İsrail'in Musa'dan isteğini okşattı. Beni İsrail de deyip bir vakit istemişti ki İc'allene ilahen kema lehum aliha. Qale innehum kavmun tecalun. Onlar dediler ki, Musa'dan istediler ki bizim için de ilah ile necik olan ilahlığa var. Bizim için de ilah ile. Musa da dedi ki, ne dedi onlara? Siz cahil kavmsünüz. Yani cahil selam başa düşmemişsiniz bunu. Ki olan ilahı düzgün değil. Hele ilah istiyorsunuz özünüze. Ve Peygamber sallallahu aleyhi ve sellem olan isteğin teze sahabelerin Musa aleyhisselamın ne? Ben İsrail'ini okşattı. Ki siz de öyle istiyorsunuz. Olmaz. لَتَرْكَبُنَّ سُنَنَا مَنْ كَانَ قَبْلَكُمْ. Siz de evvelkilerin yoluna gideceksiniz. Peygamber sağlasın burada işaretidir ki küfür, şirk olacak. Yani evvel olan ümmetlerin yollarına okşar yollar olacak Müslümanlar arasında da. Ve doğrudan da heledir. Doğrudan da heledir. Ve hemçin hadiste görsenir ki yani üzür var. Çünkü insan şirk veya küfür eylese derhal tekfir elemek olmaz. Beyan elemek lazımdır. Aydındır. Ancak onun kaydaları var diye bilirsiniz. Ve hemçinin yani hadiste görsenir ki bizden kabah olan dinlere okşama olmaz. Xüsusən de ibadette. Eğer paltarda okşama olmaz, hareketde okşama olmazsa, tesevvür de ibadette necə? İbadette daha şiddetlidir. Aydın kardeşler, bu hadis açığa delildir ve Peygamber sallallahu aleyhi ve sellem hadiste görsənir ki, hələm and içir. And içir, deyir ki, kultum vellezi nefsi biyedi. And olsun ki, nefsim onu elinde olana. Elinde olana nefs olsun. Yani Allah kast edilir. Yani and içir, tekbir edilir. Ve deyir ki, bu yol evvelkilerin yoludur. Bu üslub evvelkilerin üslubudur. Ona göre Müslüman her bir əməlin Quran sünneyi müvafiq eləməlidir. İcmaya müvafiq eləməlidir. Ve əks halda neye düşür? Əks halda şirkə köfrə bidəyə əks halda düşür İslamdan qabaq olan dinlərin adətlərin yoluna. Onları oxşayır. Yəni, nə qoruyur bizi? Allah subhanətə alə və düzgün Allah subhanətə alə Peyğəmbər sallallahu aleyhi ve sellem dediyi kimi eləsək. Və onda biz qorunacaq. Allah təala izinə. Əks halda azmaqdır. Ona görə insan belə şeyləri eşidəndə görür ki, bax, elmə necə ehtiyac var. Çünki bilməsə necə qorunacaqsan? İnsan gəlir bilə oxuya. Elmə necə ehtiyac var? Tohidə necə ehtiyac var? Çünki əsas bu məsələləri tohid elmə bəyan edir. Fiqh elmə bəyan eləmir. Fiqh elmini öyrənsin. Orada namazdır, zəkatdır, həcdir, cihaddır, əmr bil marufdır, nəhyənil münkardır, orucluqdır və s. Fiqh elmi bəyan eləmir. Hədis elmi bəyan eləmir. Quran elmi bəyan eləmir. Ancaq tohid elmidir. Tohid elmin mühümliyi, qardaşlar. Babın qıssa həmçinin üzrə üzr görmək dərhal. Dərhal tələsmək, hüküm verməkdə. Hansı ki, özü də görürsünüz ki, bugün hökum məsələsi, müəyyən dəstələr var, hökumu şişirdirlər, bəzi məsələləri şişirdirlər. Düzdür, o məsələlər də əsas onun üstə dayanmaq istəmirlər, başqa məsələləri sənə aparmaq istəyirlər, lakin o məsələlərini istifadə edirlər. O məsələlər hansıdır? Namaz qılmayan, ət, darul küfür, sonra gəlir, bunlar keçəndən sonra elə ki, bunlar bu mərhələdən keçdin, dedin onlar kimi, sonra gəlir tağut, bilirsən tağut kimdir? Hakimiyyə, əsas məsələnin qaymağı, budur. Lakin buna çatdırmaq üçün o saat sənə demir. Çünki sən qəbul eləməzsən axı. Necə məsələn, bəziləri, o üslublar var, bidət əhlinin üslubları var aparmaq üçün. Məsələn, bəziləri gətirir əhl-i beyt sevgisi ilə,
Məsələn, deyir ki, İmam Hüseyin sevməyiz, al, belə, belə, belə. Elə ki, düşdün, sonra gəlir o məsələlər. Əcaib şeylər. Məsələn, sufilərdə gəlir, məsələn, Allahı zikir eləmək. Belə baxanda yaxşıdır Allahı zikir eləmək. Və sonra gəlir əcaiblər. Aydındır, həmçinin bunlar da birinci başlayır ət, nə bilim, namaz qılmaya. Deyir ki, düşdün, sonra gəlir böyük məsələlər, sonra deyirsən, sən demə bu imiş. Sən demə bu imiş və bununla yəni bitir, olursan ya tıdan, ya çıdan, ya da xıdan. Aydındır, qardaşlar, çox şərh eləmirəm və bununla, bu dərs, inşallah dərs aydındır, yəni çox istəmirəm, dərinə gedim, yəni qıssa keçirik, çünki əsas əvvəlkilər idi, biraz dayandıq. Lakin bundan sonra gələnlər hamısı əvvəlkilərin nədir? Şərhidir, növləridir. Hansı ki, Şeyx də rahimallah bəyan elədi ki, bax, kim ağacdan, daşdan, bir dənə qara daşdan başqa və ya başqa nələrdənsə maşından, şəkildən və ya yerlərdən, hansı ki, şəriət deməyən yerlərdən təbərrük eləsə, bərəkət umsa, məhz orada deyən, burada ibadət eləyək ki, burada filan şeyh ayağı yoluna çıxıb, bayra. Olmaz. Var belələri, hansısa hətta şeyhlər, bir dənə tacik, Sudanda oxuyanda bir tacik söhbət eləyir. Bir gün gördüm ki, qonşum bağında bəzi yerləri darıyə hasar alır. Setkanan. Soruşdum ki, bəs burada neyin sən, nöş belə elədin? Bəs bu yerlər deyir ki, şeyh bura ayağı yoluna çıxırdı. Ona görə yəni, eləyirəm ki, bunu hər adam tapdalamasın, yəni şeyh burada ayağı yoluna çıxıb. Ha, yəni, əcaib, əcaib. Yəni, sufilərdə belə əcaib şeylər çoxdur. Özellikle Sudanda, elə bir ki, sufilərin Məkkəsi idi. Sudanda bütün demək olar ki, sufiliyin növləri var idi orada. Əcaib belə növlər də var idi. Şeyh öləndə meyit, suyum. Bəlkə də içirdilər, daha demək istəmirəm və ya üzlərinə vururdular belə, belə təbərrük niyyətinə şeyhin bədəninə deyib. Belə əcaib şeylər, əcaib. Elə şeylər var ki, adam danışmaq istəmir. Cəmaat eşidir ona görə. Və hələ buna kifayətlənir, qardaşlar. Sonra müəllif gəlir ki, rahimallah, buyurur ki, rahimahullah, rəhmətən vasiyə, bab, fəsil, məcə əfirdəb həli qeyrilləh. Allah subhanətə alan qeyrisinə qurban kesmək, heyvan kesmək, o barədə nə gəlib? İnşallah qalsın gələn dərsimizə. Məsələ bu da moddadır. Dəbdə olan yəni, məsələlərdəndir. İnşallah gələn dərsinizdə Allah bilir, düzün. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu.